Sayfa 30, sual 123-ci. A və B məntəqələrinə aid olan xüsusiyyətlər. Deməli, A və B məntəqələri eyni paralel üzərindədirlər, eyni meridian üzərində deyirlər. 1. Yerli vaxtları eynidir. Xeyr, eyni meridian üzərində olmadıqları üçün yerli vaxtları eyni ola bilməz. 2. Şimal qütbündən məsafəsi eynidir. Bəli, eyni paralel üzərində olunca şimal qütbündən məsafələr eyni olmuş olur. Biri şərq, biri qərb yarımkürəsində yerləşir. Deməli, bu xətt Qrimis meridiandır. Bəli, A qərbdə yerləşir, B şərqdə yerləşir. Doğrudur cümlə. 4. A nöqtəsi B nöqtəsinə nisbətən şərqdə yerləşir. A B-yə nisbətən şərqdədir. Xeyr, qərbdədir. 5. 0 dərəcəlik meridiandan məsafələri eynidir. 0 dərəcəlik meridian budur, Qrimis. Bundan olan məsafələri eyni görsənmir. Çünki B daha çox aralda yerləşir. Səhvdir. 6. Eyni paralel üzərində yerləşir. Bəli, eyni paralel üzərində olduğunu görür. Beləliklə doğru cavab 2, 3, 6 olar. Üzrümüz, kartografik proyeksiyaların çatışmayan cəhətləri. 1. Yerin müstəvi üzərində təsvir olunması. Bu çatışmayan bir cəhət hesab olunmaz əsasında. 2. Silindrik proyeksiyada qütbə yaxın enişlərdə tərifin daha çox olması. Bəli, silindrik proyeksiyada ekvatorda tərif 0 olur, qütblərə doğru getirsə tərif çoxalır. Beləliklə, bu bir çatışmayan cəhətdir. 3. Konus proyeksiyasında orta enişlərdə tərifin daha az olması. Bu belədir, yəni bu cümlənin mənası doğrudur, belədir. Bunun çatışmayan cəhət deyil. 4. İki cür tərifi eyni anda 0-a endirməyin mümkün olmaması. Bəli, baxın, bu da doğru cavabdır. Yəni ki, eyni vaxtda iki tərifi 0-a endirmək mümkün deyil xəritələrdə. Ancaq bir tərifi 0-a endirmək mümkündür. 5. Buzaq və sahənin tərifinin 0-a endirilə bilməsi. Deməli, tərif xüsusiyyətlərinə görə proyeksiyalar var. Bərabər buzaqlı və bərabər sahəli. Orada birində bucaq, birində sahə tərifi 0-a indirilə bilir. Bu cümlədə 10 deyir. Beləliklə, bu çatışmayan xüsusiyyət deyil, minus yazırıq. 6. Bütün xəritələrdə forma tərifinin qalması. Bəli, 4 tərifdən biri olan forma tərifi bütün xəritələrdə qalır. Bu da onun çatışmayan cəhəti hesab olunur. 2, 4, 6 doğru cavabdır. Yazırıq 2, 4, 6. 124. Göstərilən əlamətlərdən hansılar tematik xəritələrə aiddir? Tematik xəritələr nə olduğunu bilirik. Əsasən, bir mövzunun işləndiyi xəritələrdir. 1. Onlarda bir mövzu təsvir olunur. Doğrudur. 2. Təbii komponent daha ətraflı təsvir olunur. Bəli, tutaq ki, torpaq mövzusu işlənibsə, orada torpaq mövzusunu daha ətraflı göstərirlər. Ayrı-ayrı ölkələr təsvir olunur. Ayrı-ayrı ölkələr təsvir olunmaz. 4. Topografi xəritələr bu qrupa aiddir. Topografi xəritələr bu qrupa aid deyillər. 5. İqrim qurşaqları xəritələri bu qrupa daxil edir. Bəli, iqrim qurşaqları xəritələri bir mövzunun işləndiyi xəritələrdir, yəni iqrim mövzunun. Beləliklə, iqrim qurşaqları xəritəsi tematik xəritədir. Doğru cavab 1, 2, 5. 1, 2, 5. 125-ci sual. A və B nöqtələrinə, məntəqələrinə aid olan xüsusiyyətlər. 1. Yaz gecə gündüz bərabərliyi günün günəşin düşmə buzağı eyni olur. Baxırıq, əgər eyni paraleldəsə, bəli, eyni ola bilər. B 20 şimaldadır, A isə 20 cənubdadır. Bu da 20, bu da 20. Demək ki, günəş ekvatorda olanda, yaz gecə gündüz bərabərliyi günü, günəş olan düşmə buzağı eyni olar. Bəli, bu doğrudur. 2. Qış gün dönümü günündə bərabər miqdarda istilik aldılar. Xeyr, qış gün dönümü günündə günəş 20.5-də olur, yəni A-ya daha yaxın olur. A daha çox istilik alır, B isə daha az istilik alır. Doğru deyil. 3. Ekvatordan məsafələri eynidir. Bəli, ekvatordan 20 şimalda və 20 cənubda yerləşilir, məsafələr eynidir. 4. Yerli vaxt fərqləri 1 saatdır. Bunu bilmək üçün B-nin meridiana baxırıq. 30 qərbdir, çünki burada qrimis var, 30 qərbdir bu. Bu da 15 qərbdir. Beləliklə, eyni yarımçıqı olduğuna görə 30 qudan 15 qunu çıxarıq, bərabərdir 15 dərəcə qalar.
15 dərəcəndə 1 saat olduğunu bilirik. Nəticədə yerli vaxt fərqi 1 saatdır cümləsi doğru olmuş olur. 5 cənub qütbündən olan məsafələr eynidir. Xeyr, cənub qütbü 90 cənubdur. A daha yaxındır cənub qütbünə, B daha uzaqdır. Səhvdir. 6 yerli vaxt fərqləri 45 dəqiqədir. Yerli vaxt fərqlərinin 1 saat olduğunu göstərdik. Bu da səhvdir. Doğru cavab 1 3 4. 1 3 4. 126-cı sual. Konus proyeksiyalarına aid olan xüsusiyyətlər. 1. Ekvator xəttində təriflər 0-a bərabər olur. Xeyr. Tərif silindri proyeksiyada ekvatorda 0-a bərabər olar. Ancaq konus proyeksiyasında yox. 2. Meridian və paralellər bir-biri ilə düz bucaq altında kəsişir. Xeyr. Bu cümlə silindri proyeksiyaya aiddir. Bu da səhvdir. 3. Paralellər qövsvari formada, meridianlar isə bir nöqtədən çıxan xəttlər kimi təsvir olunur. Yəni ki, bunu demək istəyir. Çəkirəm bura. Bilərişli bu konus proyeksiyanın özüdür. Doğrudur cümlə. 4 toxunma paralelləri boyunca təriflər olmur. Yəni ki, fiqurun qlobusa toxunduğu yerdə o paraleldə təhrif 0 olur hər zaman. Bu bütün fiqurlar üçün keçərlidir. Cümlə doğrudur. Davamı səhifənin digər tərəfindədir. 5. Ekvatora yaxın ərazilərin xəritəsinin tərtibi üçün daha məqsədə uyğundur. Xeyr, bu silindri proyeksiyaya aid olan xüsusiyyətdir. 6. Qütb ətrafı ərazilərin xəritəsinin tərtibi üçün məqsədə uyğundur. Bəli, qütb ətrafı, məsələn, Rusiyanın xəritəsinin hazırlanmasında istifadə oluna bilər. Belə işlə, o biri tərəfdə doğru cavablar nə idi? Baxırıq. 3, 4, burada da 6 var. Doğru cavab 3, 4, 6 yazırıq. 3, 4, 6. 127. Sindirik proyeksiyaya aid olan xüsusiyyətlər. 1. Qütb ətrafı rayonlarda tərif olunur. Sindirik proyeksiyada qütb ətrafı ərazilərdə tərif maksimum olur. Demək ki, cümlə səhvdir. 2. Meridian və paralellər bir-biri ilə düz bucaq altında kəsişir. Bəli, yəni ki, bu formada kəsişirlər düz bucaq altında. Cümlə doğrudur. 3. Qlobus ekvator boyu silindirə toxunur. Bəli, ekvator boyunu toxunur. Ona görə də təhrif burada 0 olur. Cümlə doğrudur. 4. Bu proyeksiyada meridian və paralellər qövsvari formunda təsvir olunur. Xeyr, göstərdik ki, qövsvari deyil, düz bucaq altında kəsişirlər. Səhvdir. 5. Ekvatordan qütblərə doğru təhriflər artır. Bəli, ekvatordan qütblərə doğru təhrif bu proyeksiyada artır. 6. İstənilən paralel boyu təhrif 0-a bərabər olur. Xeyr, yalnız ekvatorda təhrif 0-a bərabər olur. Qütbə doğru getirsə isə təhrif çoxalır. Belə işlə, aid olan xüsusiyyətləri soruşur. 2, 3, 5. Yazırıq 2, 3, 5. 128-ci sual. İki şəhər arasındakı məsafənin 50 milyon miqyaslı qlobusda 7.5 cm-ni nəzərə alaraq həmin məsafənin yer üzərində neçə kilometr olduğunu tapın. 128 nə verilib bizə? Deməli, miqyas verilibdir. 500 kilometr. Bir də el xəritə verilib. Bərabərdir 7.5 cm. Nə soruşur? El yer bərabərdir. El xəritə verilsin. Miqyas bərabərdir 7.5 vuraq. 500, o da bərabərdir. Vuraq neçə eləyir? 7.5 vurulsun 500. 3750 kilometr. Baxaq, belə bir cavab var mı? Açıq sualdır. 3750 kilometr doğru cavabımız olmalıdır. 129-cu suala baxırıq. A və D məntəqələri arasındakı məsafəni ABCD xətti üzrə kilometr ilə hesablayın. AB parçası var, BC parçası var, CD parçası var. Biz ayrı ayaqda onların uzunluğunu tapa bilərik. Bura hazır vəziyyətdə yazdım. İndi baxaq görək bunu nə üçün belə yazdım. Baxırıq AB-yə. AB meridian üzərindədir. Meridian üzərində olduqda gedib onun paralel qiymətlərinə baxırıq. Yəni həm A-nın, həm də B-nin. A-nın paralel qiymətinin 40 olduğunu görürük burada. 40 şimal, baxın yazmışam 40 dərəcə. B-nin paralel qiyməti isə 0-dır. Yazmışam çıxaq 0. Çünki eyni yarımkürədə hesab olunurlar. Vuraq 111. Əvvəzdən deyirəm ki, bu 111 tam onda 1 də ola bilər. Çünki bu meridiyanda, meridiyanın bir dərəcə qövsü əslində 111 tam onda 1-dir. Ancaq ola bilsin, burada 111-dən istifadə olunub. Mən 111-dən gedəsiyim.
111.1 ilə əgər hesablanmışsa cavab önəmli deyil. Yəni əsas odur ki biz burada qaydanı düzgün yazalım. 111 şometre vururuq. Niyə? Çünki bu 111 meridianın bir dərəcəyə qövsüdür və bunu tapırıq. 40-ı vururuq 111-ə, neçə eləyər? 4440 kilometr. Belə işlə AB-nin uzunluğu oldu 4440 kilometr. Sonra ikinci işdə BC-ni tapırıq. Baxın, BC xətti bir paralel üzərindədir, yəni ki ekvator üzərindədir. O zaman gedib onun meridian qiymətinə baxırlar. Baxın, meridian qiymətini yazıblar bura. Bu 20-dir. Bu isə 60'dır. Arada qırmız olduğuna görə bu qalın qaraxat qırmızdır. Bu 20 qu olur. Bax yazmışam 20 qu. O biri isə 60 şu olur. 60 şu. Fərqli yarımçap olduğuna görə bunları toplamışam. Bura 111. Hansı 111? Ekvatorun 111'i. Bir daha deyirəm. Ekvatorda 111 tam onda 3'dür. Ola bilsin cavab 111 onda 3 ilə düz çıxasıdır. Ancaq önəmli deyil. Yəni biz qaydanı düzgün tətbiq edirik. 20 plus 60 80 eləyər, 80 də 111-ə vuranda 8880 eləyər kilometr. Və CD, CD-yə baxırıq, buranı silirəm. Deməli, bir dəqiqə, burada biraz çox oldu. Silirəm. Deməli CD-yə baxırıq. CD nə üzərindədir? Meridian üzərindədir. C-nin qiyməti 0-dır. D-nin qiyməti isə 20 şimaldır. Beləliklə eyni yarımçap hesab olunurlar. 20-dən 0 çıxırıq. 111-ə vururuq. 111 meridianın bir dərəcəyə qövsüdür. Alınır nə? 2220 kilometr. İndi ən sonda nə edirəm? A, B, C, D xəttinin uzunluğunu tapıram. A, B-nin uzunluğu üstə gəl, B, C-nin uzunluğu üstə gəl, C, D-nin uzunluğu bərabərdir. Hesablayaq, deməli, 4440 üstə gəl, 8880 üstə gəl, 2220 bərabərdir, 15540, 15540 kilometr. Bizdən nə soruşur? Bir daha qayda baxaq. Xətti üzrə kilometrlə hesablayın. Yəni ki, AD yolunu hesablayın. Biz aldıq 15540 kilometr. Baxın, görün, arxada cavab budur mu? Budursa nə gözəl deyilsə, demək ki, burada 111-10'da birlərdən, üçlərdən istifadə olunubdur. Bir daha deyirəm, önəmli olan bu deyil. Önəmli olan biz qaydanı düzgün tətbiq eləməyimizdir. Sualı birbaşa yazıram. Yenə bu xətt üzrə, AB, CD xətti üzrə hesablayın deyir məsafəni. Yazıram, AB bərabərdir. Baxın, A-nın paraleli 40-dır, B-ninki 0-dır. Yazıram, 40, çıxaq, 0, vuraq. AB meridian üzərində olduğu üçün 111 kilometrə bərabərdir, 4440 kilometr. İndi BC-nin tapırıq. BC bərabərdir. B-nin qiyməti 0-dır. Baxın, bura qırmızı yazıblar 0. C-nin qiyməti isə 60-dır. Beləliklə 60 çıx 0 vuraq. Ekvator üzərində olduğu üçün 111 kilometrə bərabərdir. 6660 kilometr. İndi C-ni, CD-ni axtarırıq. CD meridian üzərindədir. C 0-dır. D 40-dır. Yazıram 40 çıx 0 vuraq. Meridian üzərində olduğu üçün məsafə 111 kilometr. O da bərabərdir 4440 kilometr. İndi A, B, C, D yolunu hesablayırıq. 4440 üstə gəl 6660 üstə gəl 4440 bərabərdir 15540 bərabərdir 15540 kilometr. Bəli, test bankının arxasında həm bu sualın, həm də 129-un sualın doğru cavabı 15540 kilometrdir. 15540 kilometrdir. Demək ki, doğru həll etmişik. Növbəti sual.
131. Miqyası 50 milyon olan globus üzerinde 40 şimal enliği ile şimal qütbü arasındaki en kısa mesafeyi hesaplayın. Yazırıq 131. sual. Miqyas verilir bize. Miqyas beraberdi 500 kilometr. Demek ki 40 şimal enliği ile şimal qütbü arasında. Seçirəm şimal qütbünü 90 derece şimal ve 40 şimal enliği deyir. Bu da olsun 40 şimal enliği. Bu iki paralel arasındaki mesafenin deyir neçə santimetre olduğunu tapın. En kısa mesafeni santimetre hesaplayın. Bəli, hesaplayıq. Deməli, bu bir el yer əməliyyatıdır. Yəni ki, el yerin tapılmasıdır. Yazıram, el yer bərabərdir. 90 şimaldır, 40 şimaldır. Neyin yerim? Çıxaram. 40, buraq. Hərəkət meridian üzərində olduğu üçün məsafə 111 kilometrə buradan bərabərdir. 50 vur 111 ilir 5550 kilometr. İndi miqyasının da 500 kilometr olduğunu bilərək nəyi tapa bilərik? El xəritəni hesablaya bilərik. Bərabərdir. El yer bölünsün miqyası. O da bərabərdir. El yer 5550 kilometrdir. 500 kilometrə bölsək nə alınır? Baxaq nə alınır? 5550 böl 500 bərabərdir 11,1 santimetr. Açıq sualdır. Doğru cavabı indi baxıram. Bəli, doğru cavab 11,1 santimetrdir. Yazırıq 11,1 santimetr. Doğru həll etmişik. Növbəti sual 132. Deməli, ekvator üzərində aralarındakı dərəcə fərqi 5 dərəcə olan A və B məntiqələr arasındakı məsafə xəritədə 22,2 santimetr olarsa, bura qədər olan hissəni həll edək. Deməli, 132-ci sual. Ekvator üzərində deyirsə, çəkirəm bir ekvator xətti. Ekvator iki meridian arasında məsafə deyir 5 dərəcədir. Baxın, bunların qiymətini bilməyə ehtiyac yoxdur. Aralarındakı dərəcə fərqinin 5 olduğunu yazır şərtdə. 5 dərəcə. İndi 5 dərəcə olduğu üçün ekvatorunda 1 dərəcəlik bölüsü 111 kilometr olduğu üçün biz birinci işdə bu 5 dərəcəni vurmalıyıq 111 kilometrə. O da bərabərdir 555 kilometr. Belə işlə buradan bura qədər olan məsafə 555 kilometr oldu. Bu bizim el yerimizdir. İndi el yer var. Bir də el xəritə var. 22,2 santimetr yazıram. El yer bərabərdir 555 kilometr. Bir də el xəritə bərabərdir 22,2 santimetr. Buradan nəyə tapmaq olar? Miqyası tapmaq olar. Miqyas bərabərdir 555 böl 22,2 bərabərdir. Böləcək 555 böl 22,2 bərabərdir 25 kilometr. Miqyası aldıq. Miqyası tapdıqdan sonra məsələni davam elətdiririk. Nə deyir? Üçüncü işdə yazırıq. Deməli, miqyas bərabərdir 25 tapmışıq. İndi verildikdən sonra oxuruq. Sahəsi 1560,5 kvadrat kilometr olan. Yazıram, S yer bərabərdir 1562,5 kilometr kvadratı olan meşənin həmin xəritədəki sahəsini kvadrat santimetrdən hesablayın. Deməli, S xəritəni bizdən istəyir. S xəritə bərabərdir S yer bölünsün miqyasının kvadratı. Yadınızda isə düstur belə idi. Bərabərdir S yer nədir? 1562,5 böl 25-in kvadratı. Böləcək. Deməli 1562,5-i baxın yazmışam bura. Bölürük 25-in kvadratı 625 eləyir. 625-i böləndə bərabərdir 2,5 alınır. Yazıram 2,5 nə? Kvadrat santimetr. Açıq sualdır. Doğru cavaba baxaq görək yerədimi. Bəli, doğru cavab 2,5
kvadrat santimetredir. Demek ki bunu doğru həll etmişik. 133-cü sual. Coğrafi koordinatları 130 kub ve 40 şimal olan məntiqə ilə Bakı arasındakı ən qısa məsafəni hesablayın. Əslində bundan əvvəlki səhifələrdə buna bənzər bir sualı həll etmişdik. Burada ən qısa məsafə olsun deyə qütbə çıxıb oradan qarşı tərəfə düşmək lazımdır. Yəni əgər biz Bakının meridianı isə də 50 şub, 50 şubun üzərinə 130 qonu gəlsək 180 dərəcə verər. 180 dərəcəndə 40-cı paralelin bir dərəcə qoysuna vursaq, o heç vaxt daha qısa məsafə olmaz. Beləliklə, gedəcəyimiz yol fərqli olasıdır. Necə? Deməli, bu olsun Bakının meridianı 90-cı şimal enliyinə qədər. Yəni ki, 50 dərəcə şu. 50 dərəcə şu var. Bir də bunun qarşı tərəfindəki 130 dərəcə qu var. 130 dərəcə qu var. Koordinatları yazaq. 40 ilə 50-nin kəsişməsi B Bakı şəhərdir. 40 ilə 130 qonun kəsişməsi də bir K məntəqəsi olsun. Ən qısa məsafə necə hesablanar? Belə hesablanar. Bakıdan qalxarıq əvvəlcə hara? 90-a. Sonra da 90-dan düşərik hara? K məntəqəsinə. Belə işlə ən qısa məsafə bu olar. İndi Bakı 40-dadır, bura 90-dır. 90-dan 40 çıxanda nə eləyər? 50 dərəcə. Demək ki, 50 dərəcəlik burada bir yol gedirik. 90-dan bu 40-dır. 40-ı çıxanda nə qalar? Yenə 50 dərəcə. 50 dərəcə də burada yol gedirik. Yazırıq. Birinci iş. Nə edək? Deməli, 50 dərəcə bu tərəfdə, üstə gəl 50 dərəcə o tərəfdə. Burax, meridian üzərində olduğu üçün hərəkət 111 kilometrə. O da bərabərdir. 100 vur 111. 111 yazırıq. Arxasına 2 sıfır qoyuruq. Kilometr. Belə işlər bizdən ən qısa məsafəni soruşur. 11100 kilometr olmalıdır. Yazırıq 11100 kilometr. Bəli, doğru cavab belə olmalıdır. 134-cü sual. 134. 134-cü sualda deyir ki, skemə əsasən ölkə əşinə yaralı torba sahəsini 1,6 kvadrat kilometr genişləndirərsə. 1,6 genişləndirərsə əkin sahəsi neçə faiz artar? Gəlin verilənləri bura yazaq. Deməli, birinci işdə yazırıq ki, əkin sahəsi 10 kvadrat santimetr göstərilibdir. Baxın, bu işləklənmiş ərazi S xəritə bərabərdir 10 santimetr kvadratıdır. Bir də miqyas var. Miqyas 80 mindir. 1, 2, 3, 4, 5. 8-in əvvəlində vergül qoysaq nə olar? Miqyas bərabərdir 0,8 olar. İndi 0,8 var, S xəritə var. Buradan nəyi tapmaq olar? Buradan S yeri tapmaq olar. Gəlin S yeri tapaq. Yazırıq. S yer bərabərdir. Miqyasın kvadratı vuraq S xəritə. 0 bərabərdir, miqyasın kvadratı vuraq S xəritə, o da bərabərdir, miqyas neçədir? 0,8-in kvadratı vurulsun 10, o da bərabərdir. Deməli, hesablayaq burada bir daha. 0,8-i, deməli 10,8 vur 10,8 bərabərdir 0,64. 0,64-ü də neçə vurarıq? 10-a vurarıq, bərabərdir 6,4. 6,4 nə? Kvadrat kilometr. Belə işlə, əkin sahəsinin ölçüsünü tapmış olduq. İndi ikinci işə keçirik. İkinci işdə deyir ki, ölçü deyir, əşinə yaralı torpaq sahəsini 1,6 kvadrat kilometr genişləndirərsə. Yəni, 6,4-dür, yazıram, 6,4 kvadrat kilometrdir. 1,6 kvadrat kilometr genişləndirir. Yəni ki, üstünə gəlirik. O da bərabərdir, 6,7,8 kvadrat kilometr. Belə işlə, necə deyirlər, genişləndirilmiş əkin sahəsi 8 kvadrat kilometrdir. İndi soruşur ki, əkin sahəsi neçə faiz artar? Neçə faiz artar? Yəni, cavabı bizdən faizlə soruşur. Nə inirik? Deməli, 1,6 kvadrat kilometr onun artım hissəsidir. Yəni ki, sahəni deyir, 1,6 kvadrat kilometr artırıbdır. Artırıbsa, bunun neçə faiz olduğunu tapmaq lazımdır. Yazıram. Üçüncü iş. Baxın, ölkənin əkin sahəsinin sahəsi 6,1 kvadrat kilometr. Bu orijinal vəziyyətdir. Yazıram. 6,4 kvadrat kilometr
100%-dirsə, bəs nə? Artım hissəsi baxım budur. Əslində biz burada bir hesablama apardıq ki, artımla bərabər sahə nə qədər olar? 800 olar. Amma görünür ki, bu 800-dən istifadə etmək lazım gəlməyəcək. Nə edirəm? 1.6-nı x götürürəm. Bizdən də bunu soruşur. 1.6, yəni artan hissə kvadrat kilometr neçə faizdir? Baxın, bunu soruşur. X bərabərdir. Çarpaza vurulub bölünür. 1.6-nı 100-ə vurub. 1.6 vurur 100. Bölünsün. 6.4. Bərabərdir. Hesablayaq. 1.6-nı vururuq 100-ə. 1.6 vur 100. Böl 6.4. Bərabərdir 25. Nə aldıq? 25 nə? Bizdən nə soruşurdu? Faiz olmalı. Bəli, faiz. 25 faiz. Doğru cavaba baxırıq. Bəli, doğru cavab elə 25 faizdir. Belə işlə cavab 25 faiz. Məsələni düzgün həll eləmişik.